Hanımlar ve canavlar, hazır olun. Heyecanlı gece şovu başlıyor. Şovu takdim edin. Şovmen Elcan Resulo. Geceniz xeyir olsun Azad Azərbaycanın əziz tamaşaçıları. Geceniz xeyir olsun bizi burada canlı izləyənlər. Elcanlı gecə şovu başladı dostlar. Elcanlı başladı. Dünən biz burada proqramımızda zəfər günümüzü qeyd eləyirdik. Bugün isə zəfər günü öz yerini dövlət bayrağı gününə verib. Bugün bizim dövlət bayrağı günümüzdür. Zəfər işığı ilə parlayan üç rəngli bayrağımız bugün Azərbaycanın hər bir nöqtəsində qürurla dalğalanır. Daim ucal, parla Azərbaycan bayrağı. Çünki qələbə sənə çox yaraşır. Bayramınız mübarək, əziz tamaşaçılar. Və bir məlumatı da nəzərinizə çatdırım. Bu gözəl bayram günü məşhur sənətkarlarımızdan birinin övladının da xeyir işidir. Məclis mediyaya qapalı olsa da, bizim əməkdaşlarımız oradadılar. Çünki bizim proqramımıza qonaq gələcək bir ifaçı da məhz oradadır. Ona görə istəyirəm canlı bağlantıda qoşulaq Əsmər xanıma görək hal-hazırda orada vəziyyət necədir və biləcəksiniz qonağımız kimdir? Alo, Əsmər, salam. Axşamı xeyir, Elcan, xoş gördük, necəsən? Yaxşıyam, Elcan. Elcan da yaxşıdır, şükür Allah. Elə bil evdə oturmuşuq Əsmər xanım, üzlə söhbət edirik sizdən. Buyurun, haradasınız, necəsiniz, deyin mənə ətraflı. Səni və hamını salamlayıram. Çox sağ olun. Bugün dəyərli sənətkarımız Eldəniz Məmmədovun ailəsində xeyir işdir, özəl gündür. Maşallah. Biz də buradan təbrik edirik. Düzdür, çəkiliş media qapalı olduğuna görə, ona görə biz buradan bağlanırıq. Amma yanımızda bir baxın kim var? Ay, nə gözəl. İbrahimova. Salamlayıram tamaşaçılarımızı. Bir daha Zəfrə xanım, biz də sizi salamlayırıq. Özəl günüm mübarək. Təbrik edirəm. Allah balalarımı xoşbəxt eləsin. Elcan, sən də salamlayırıq. Gəlirik. Gəlin, gəlin ATV kanalına. Elcan, biz gələşdik ki, gəlib Zəfrə xanım biz özümüzü aparmasaq, toyun axırında kimi yəni oynayacaq, oxuyacaq. Ona görə bəli, bəli, mütləq şəkildə çünki mənim üçün dəyərli bir insandır Eldəniz və dəyərli dostumdur. Ona görə amma sizi qırmadım çünki sizi də çox istəyirəm. İstəyirəm ki sizlə də bərabər olaq. Ya. O zaman vaxt itirmədən biz gələk. O zaman hə, tez-tez gəlin studiyamıza, tez. Gözləyirik. Gəlin də, tərpənin də, tərpənin. Ay Allah, deyirəm gəlin baxırlar üzümə. Deyirəm gəlin baxırlar üzümə. Bir qram həyəcan yoxdur. Bu qədər rahat kollektiv heç anda görmərsiniz. Hər şey belə rahat şəkildə həll olunur. Maşallah deyin gözləyməsin. Və səhv eləmirəmsə, 7 noyabrda biz qoşulmuşduq. Şahin Cavadsoy ilə qoşulmuşduq biz. Xəyyam Qüliyev həstəxanadaydı. Sizə bir yaxşı məlumat verim. Vəziyyəti yaxşıdır. Düzəlib artıq bu günləri. Əməkdaşlar da əlaqə saxlayıblar. Hər şey qaydasındadır. Hələ inşallah birinci gün qoşaram proqrama. Allah bəlkə özünü dəvət edərik bura. Bu şad xəbəri də sizin üçün çatdırıram. Bugün ancaq belə yaxşı xəbərlər deyirəm sizin üçün. Və biz bugün gözəl bir qonaq dəvət etmişik sizin üçün bu bayram günündə. Toy deyəndə birinci yada düşmək üçün
paytaxt salatı ilə dalaşan, hər gün toyum var demək üçün özünə şadlıq sarayı tikdirən, kostyumun düyməsini sonuncu dəfə 15 il əvvəl düymələyən, bizim əziz dostumuz, gözəl sənətkarımız, mühənni Elçin Hüseynov, Elcanlıdadır dostlar!
Təbrik edirəm bu gözəl gün münasibəti ilə sizi. Çox sağ olun. Çox sağ olun, çox sağ olun. Salamlayıram mən də hər kəsi, bizi izləyən bütün tamaşaçılarımızı və bu bayram münasibəti ilə bütün xalqımızı ürəkdən təbrik edirəm və bir alqışlar istəyirəm sizlərdən. Allah və dünən də bizim zəfər günümüz idi və bugün münasibəti ilə bütün xalqımızı bir daha ürəkdən təbrik edirəm. Dünənki tədbirlərdə şübhəsiz ki, təbriklərimiz oldu və mən bir daha şəhidlərimizə Allahdan rəhmət diləyirəm, qazilərimizə can sağlığı arz edirəm və Allah bizim dövlətimizi, bizim Azərbaycanımızı başda Ali Baş Komandanımız olmaqla Allah Taala qorusun bizləri və hər zaman dünyaya necə 44 gündə səs saldıq, dünyaya necə Azərbaycanı qüdrətli xalq olduğuna görə, qüvvətli xalq olduğunu tanıtdırdıq və bundan sonra da inşallah Azərbaycanımız bundan da gözəl irəlilərdə olacaq. Yaşasın Azərbaycanımız, var olasın sizlər də və Elcan sizin verilişdə də uğurlar arzu edirəm. Çox və ilk dəfədir verilişdə qonağam və burada bizim dəyərli tamaşaçılarımızı, izləyənlərimizi və bizim musiqiçi dostları, bütün kollektivizi, ATV ailəsini mən salamlayıram buradan. Mən həqiqətən də ATV kanalı mənim üçün doğma bir kanaldır. Çox sağ olun. Bizim belə deyək də ilk addımlarımız bu kanalda olub. Bəli. Mən hər zaman bu kanala öz doğma bir, bu kanalda işləyənlərə doğma bir ailəm kimi rəftar eləmişəm. Başda rəhbərlik olmaqla hər birinə təşəkkürümü bildirirəm. Minnətdarıq. Və bizim də belə deyək də indi az yaşımız yoxdur və az təvəzzükardan uzaq olaraq deyirəm, az illər deyil ki bu sənətdə olmağımız. Əlbəttə, 58 yaşına yaşdır. Artıq 27 ilə çatır biz bu sənətdə olmağımız. Yox, yaşım 45-i keçməyib hələ. Gördülər, əvvəldə gördülər, yazmışdır. Amma yaşın fərqi yoxdur. Əsas odur, insan hər yaşında öz hörmətini saxlaya bilsin və hər yaşına uyğun davranışın qaydasını bilsin, sözünün söhbətini bilsin. Bəli. Və hörmət olunan yerdə olsun. Bəli, bir dənə çay. O insana hörmət olunmursa o yerdə, istəyir ona milyonlar verilsə, şəxsən mən öz adımdan deyirəm, o yerdə mən bir dəqiqə qalmaram. Və ham elədim. Və bəli. Və mən bir daha çox uzatmaq istəmirəm və sizə təşəkkürümü bildirirəm. Dəvətiniz üçün. Çox maraqlı verilişdir və həqiqətən də bəzi verilişlər var ki, Elcan, mən şəxsən bizim belə deyək, köməkçilərdən, prodüserlərdən özüm deyirəm ki, filan verilişlə əlaqə saxlayın, mən o verilişdə qonaq olum. Hə. Və o verilişlərdən biri də sənin verilişindir ki, bu verilişdə özüm istəmişəm ki, qonaq olum. Çox istəyirik də. Sağ olun. Elçin bir ürəklə alqışlayaq. Burada əyləşin, bax burada başda əyləşin, xahiş edirəm. Yaxın olun mənə. Elçin Hüseynova suallarınız varsa birbaşa yazıb göndərə bilərsiniz 055-214-0106 nömrəsinə. Canlı efirdə, bax burada oxuyacam sualları, səsləndirəcəm, özü də cavablandıracaq canlı efir vasitəsilə sizin üçün. Bir QR kodumuzu da gətirin ekranın aşağısına, zəhmət olmasa. Mobil telefonların indi kamerasını yandırın, kamerasını. Yandırın, belə hazır saxlayın, indi ekrana bir QR kod gələcək. Bax, tutun belə bu QR kodun üzərinə. Aha, birbaşa bizim WhatsApp-ımıza keçid edirsiniz. O yazının üstünə vurun, keçirsiniz bizə. Götürün telefonla selfie eləyin. Təbii ki, ekranda biz olmaq şərti ilə göndərin bizə. Kimin selfisində çox adam şəkli olarsa, yəni selfidə çox adam olacaqsa, hədiyəni də bugün bizdən o qazanacaq. Dedim, bugün oyun eləyək də, hə? Çünki dünən göndərirdilər. Nə qədər şəkillər göndərdi, hə, dünən, amma biz programda eləmədik. Bugün eləyirik sizin üçün, hədiyə də təqdim edəcək sizin üçün. Bir daha xatırladım, suallarınızı yazıb göndərə biləcəksiniz. Elçin Hüseynova suallarınızı bir daha xatırladım, 055-214-0106-ya yazıb göndərəcəksiniz. Bugün canlı ifa oxuyarıq da, hə? Baxarıq da, yəni belə... Səs işləyir, indi səsin işləyən vaxtıdır da, zaman toyda oxuyur. Mənim səsim həmişə işləyirəm. Lab yaxşı, tək ki səs işləsin. İndi biz növbəti qonaqlarımız var, onları da dəvət edirəm. Deməli, bu yaxınlarda bir yarışma olmuşdu, o belə gəlirləri qızlar, oğlanlar. Hansıdır o, bilirsiniz? Müsabiqə, model müsabiqə. Hə.
kalplerini davet etmişik programımıza, onlarla danışacaq. Deməli, Top Model Azərbaycan 2023 müsabiqənin qalibi model aktrisa Gülü Əhmədova. Alqışlarınızla Elcanlıya davet edirəm, Gülü hanımı. Bəs mənə deyirlər, ay modellər hündür olur. Onda mən modeləm ki, hə? Bəli. Mən 87-ci il modeləm də sadəcə. Siz neçənci il modelsiz? 92. 92 modelisiz? Bəli. O çeşqalarla bir yaşdasınız da. Bəli. 190 elə bil axırıncısı sizdən bir yaş böyüdü. 190 axırıncısı neçənci il idi? 93, hə? Sizdən bir yaş böyüdü. Necəsiz? Salam. Öncəliklə qonaqlarımızı, sizi salamlayıram. Qonağımız oradadır, tamaşaçılarımız oradadır, musiqilərimiz oradadır. Bura girişdir. Bura da gəlin. Belə burada sular var. İstəyirsiniz süzüb içərsiniz. Belə tanışır. Ümumi 187-yə deyirik, aşağı yeri də var. Adım Əhmədova Gülü. Aha, modeləm, gülü. Bəli. Aktrisa. Doğruz Gülü, May Gülü, nə Gülü? Gülü. Sadəcə Gülü, bəli. Gülü. Bəli. Ay maşallah. Bir modelin adı niyə Gülü olsun? Olub da indi. Rəhmətli İrəmişin yoldaşının da adı Gülüdür. Allah torpağı sana səmir versin. Hə, maşallah. Hə, deyin ona neçənci bu yarışma burada Azərbaycanda keçirildi? Bəli, Top Model Azərbaycan 2023-ün qalibiyəm. Sentyabrın 8-i baş vermişdi. Ay, maşallah. Siz indi Azərbaycan ən gözəl qızısınız da. Sayılır. Niyə otururuz? Sayılırsa deyin də. Bəli. Hal-hazırda qaqanız ən gözəl qızla yan-bayan durub. Məhərəm. Kiməsə burdan salam, sağ ol, nəsə demək istəyirsiniz? Bayram günü, bayramımızdır bugün. Bayraq bayramımızdır. O, xalqımızı təbrik edirəm. Və... Yaxşı, gəl, nə eləş? Gəl, gəl, eləş. Ekspresində qoydunuz. Eləş, oradan da eləş. Görürsən, gələ çıxılır da, birazdan da. Birazdan danışarıq ətrafa, Gülü, narahat olma. Qoy, indi bir oğlan da orada qalib olub, o oğlanı da çağıracam, görəcəksiniz ki, axırda qaqanız deyim model. Bir sənsən, bir də mən. İkimiz çıxarıq birazdan. Top Model Azərbaycan 2023 müsabiqənin finalisti, model aktyor Məmməd Məmmədli proqramımıza gəlir. Təqdim edək, zəhmət olmasa. Ayo, burada mən biraz araldırım. Burada boy əməlli başlıdır. Necəsiz, ay Məmməd? Çox sağ olun, minnətdarım. Siz necəsiz? İkimiz bir yerdə bir dənə kadra verin, görüm, nətər olur. Boy neçədir? 1.90. Yox, mikrofonla deyin. 1.90. 1.90. 2 metrə nə qalıb? 10 santim, azı qalıb. Bizim işıqlarımız xarab olanda nə olur? Çağırarım, onları kömək eləyərsiniz. Problem yox. Allah sizi qorusun. Siz də həmin bu... Çox sağ olun. Siz də həmin bu 2023 sentyabrın 8-ci yarışmanın qalibi olun. Bəli, bəli. Qabaqcadan sizi, tamaşaçılarımızı, qonaqlarımızı salamlayıram. Mən Məmməd Məmmədli, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tələbəsiyəm, aktyoram, modeləm. Top Model Azərbaycan 2023 ikincisiyəm. İkincisiz. Birinci kim olub? Oruc Atayev. O sizdən qəşəngdir, siz onunla qəşəngsiniz. Yoxsa orada qəşəngi ilə deyil. Var, yəqin işi, bilmirəm. 95 olub o yəqin. 5 santiyə görə kəsibləri. Alqışlayam Məmmədə, gəlin əyləşin, bax Gülü xanımın yanında. Birazdan burada işlər baş verəcək hələ. Ha, görüntülər də var. Həz gətirin ekrana, zəhmət olmasa, yarışmadan bir görüntülər də var. Verin, verin ekrana, zəhmət olmasa.
Təşəkkür edirik sizə yarışmadan kadrlar təqdim etdik. Artıq suallar gəlməkdədir. 055-214-01-06 nömrəsinə bizim qonaqlarımıza suallar yazıb göndərərsiniz. Canlı efirdə səsləndirəcəm sizin üçün. Bir də şəkillər artıq gəlir də. Şəkilləri bir dəfə dedim, artıq hamı göndərir şəkilləri. Elçin Hüseynov, biraz maraqlı suallar gəlib. Hələ veriliş indi başlayıb. Səsləndirin bir-iki sual sizin üçün, yoxsa yox. Canlı yazılar, ha? Sualım Elçin Hüseynovadır. Müğənninin şadlı saray olması əladır. Mən özüm mollayam. Özümə mərasim evi açmaq istəyirəm. Sizcə tutar? Allah, Allah hamının işini bizə salsın. Ha, bu arzudur da. Bəli, yani, deməli o tutmayacaq. Yox, qardaş. Tutmayacaq. Eləmə. Xeyr dua da vermədi. Qaldı sənin işin. Ona görə lazım deyil. 4 il əvvəl sevgi yoxdur, inanmıram, yalandır abi mahnınız çıxmışdı. Allah sizi saxlasın. Belə şey biraz tez deyə bilmirdiniz. 5 il qabaq sevgiyə allanıb ailə qurdum, hələ də qırğındayam. Əslində o bir mahnıdır. Yəni mahnı olaraq mən sözləri Balali yazmışdı onun sözlərini. Doğrudan. Bəli. Balaliyə baxıyor, 5 il qabaq mahnı yazıb. Bəli, güzəliş etmişdi, amma sevgi nəyin ki 5 il qabaq, sevgi insan həyata gələndən, insan yaranandan sevgi var. Var? Bəli, var və belə də davam edəcək. Hə, yəni, sevgi olmayan yerdə mən inanmıram ki, hər şey gözəl olsun. Sevirsiniz? O qədər. Deyirlər, kök adamlar kövrək olur, düzdür? Kim kövrək olur? De, dolu adamlar kövrək. Özüm də kökəm deyə utanıram. İndi ağlayarsan, necə? O sözü deməyə utanıram. Biraz çəkisi çox olan adamlar kövrək olur, düzdür? Ümumiyyətlə, o çəki ilə bağlı deyil, amma... Xeyrxalq olur, gəlin yaxşı... götürün. Deyir, xeyrxalq olur. Ən yaxşı göstərici olan insanlar, yaxşı deyilən insanlar ilə biraz kövrək olmalıdır. Hə? Bəli. Ya, indi siz də sevirsiniz. Mikrofonla danışın. Bəli. Kimi? Ailəmi. Yox, onu bildim. Belə sevgidən danışıram. Sevgiliniz var, yaxşı, belə soruşun. Yox, yoxdur. Yoxdur. Olmayacaq da heç. Niyə olmasın? Niyə olmasın? Niyə olmur? Çünki belə deyirsiniz, yox, yoxdur. Amma siz? Bu biraz özəl sualdır, mən necə düşünürəm. Bizdə mənim proqramdan sonra 7 özəl verilişi başlayır. Bəlkə Məmməd ora göndərir, orada soruşsunlar. Mən bilirəm özəl sualdır da, üçün də cavab verdi. Yaxşı, sevmirsiniz. Əşi, modelləri kim deyə sevən? İndi hərənin başı qarışıb özünə, heç kim sevmir. Canlı davam edir öz gücündə, hörmətli tamaşaçılarımız. Və qonağımız artıq gəlib sözəmizdə, səsküydən də hiss edirsiniz. Deməli, sürəti gördünüz də bizim əməkdaşlarım. Axşam 1-2 buradadılar. Və istəyirəm sizə təqdim edim. Bir gözəl xanımı, gözəl səsi olan bir xanım. İbrahim tatlı səslə Türkiyədə işlər var idi, yadınızdadır. Gəlsin, indi danışacağım özünlə, hamısına, ətraflı danışacağım. Zemfira İbrahimova, Elcanlıdadır dostlar.
Minnettarım. Siz. Sağ olun, siz necəsiz? Teşekkür ederim, minnettarım, var olasınız. Sağ olun. Bu mahnını kime həsr eləmişsiniz? Yo, hava limanım var idi, mən də yazdım ki yuva limanım olsun. Yuva limanı mı olur? Bu ilanların uçduğu yerdir yuva limanı. Yo, yuva limanı aileye məxsusdur, sevdiğin insana məxsusdur. Hə? Bəli. İndi bunu kişiye həsr eləmişsən bu mahnını? Təbii ki ailemize. Buradan bir denendi, denen anır sana həsr eləmişəm. Yox, artık onlar... Özü bilir, evdə demişsiniz. Bilirlər, bəli. Yaxşı, alqışlarla. Sağ olun. Zemfirə xanım, eyləşin. Programımıza hoş gəlmişsiniz. Təzə nə xəbər var? Oyunda bağlı vəziyyət necədir? 0-0'da davam edir. Ona görə bizi izləməyə də davam edin. Hesab haqqında mən sizə ətraflı, yaxşı məlumatlar təqdim eləyəcəm. Deməli, bizim bir suallar yazıb göndərmək istəyirsə 055-214-0106'ya suallar yazın, göndərin. Programın əvvəlində bilirdiniz qonaqlarımız kimdir. Sizin üçün bu məsələni həll etmişik. Cengiz Kurtoğlu ilə münasibətləriniz yaxşıdır. Cengiz Kurtoğlu. Çox gözəl. Danışa bilərsiniz ondan programda zəng vurub. İndi... Yatar ya indi. Yo, yatmaz, amma yani belə yani... Hər dəqiqə zəng vurub, ay Cengiz, ne edirsən, uşaqlarla oturmuşuq, dur gəl, o da öldü. Ha yani. Da yani o da öldü. O da öldü. Baxır, o bizə baxır həmişə programımıza. Bəs Zeman, sizdə İbrahimlə ara necədir? Bu dəqiqə durum zəng vurum ki... Amma yoxlayaram. Yox, zəng yox, zəng yox. Yox? Gətirin Elçinin telefonunu bura. Ver. Gətir, Raf, gətir. Nə olur, 4 nəfərdən keçdi, Rafı verdilər telefonu. Raf, gedək çay proqramdan sonra. Kodu neçəydi Elçinin? 99. 99 ama. İndi qoy zəni buraq görə bizim... Həsən söhbət elə. Həmin biz söhbətimizi eləyərik mütləq. Deməli, siz suallar yazıb göndərməkdə davam edirsiniz. 214-0106 nömrəsinə dedim. Zemfirə xanım üçün də suallar, aha, hazırlayıb artıq göndərirsiniz. Bax, belə sürətli işləyirsiniz. Xoşuma gəl. Zemfirə xanım, mahnılarınızı çox agresiv halda oxuyursunuz. Bir dəfə toyda şən bir mahnını necə agresiv oxuyurdunuzsa, heç kim ürək eləmədi durub oynamağa. Nəyəsə əsəbi olursunuz toyda? Mən... Heç bir zaman, ümumiyyətlə, mən idarə elədiyim hər bir məclisdə çalışıram ki, insanlara sevgi, sevinç bəxş edək. Heç bir Cengizə zaman... Cengizə zəng gedir, ha? Eşidirsiniz, zəng gedir. Yo, zəng gedirəm, görüntülü. Görüntüylə, hə. Götürsən, ya. Götürən də öyləş. Mənə dedi ki, mən... Yox, bilirəm. Heç dedi, tanımıram kimi deyirsən. Elşad Qarayevlə duetiniz Zemfirə xanım əla alınıb. Hər gün qulaq asıram, növbəti duet haçan olacaq. Elşad bəyə çox gözəl ifaçıdır, çox gözəl insandır, amma mənim Elşad bəyənin duetim yoxdur. Yoxdur? Yox. Bəs bu sualı kime yazıblar? Bəlkə Gülüstün duetiniz var Elşad bəyinə? Bəlkə model kimi Elşad bəyə gəlib orada? Yox. Elşad gəlməsə də Rəvan gəlib baxar, Rəvan elədi axı. Yarışdı, qoy gedin baxın. Bir dənə də, bən nə yangınlar gördüm mahnısını gözəl oxumusunuz. Siz oxumusunuz? Evet. Özüm pajarında işləyirəm. Bəlkə bizim kollektivi... Bir dəqiqə. Aha, mikrofonu tutaq ora. Cengiz abim. Gəl, ağa bala, gəl. Nasılsın? Cengiz abim. Ben bir programdayam, bir yayımdayam Azərbaycanda, ATV kanalında. Buradan bizim Elcan, bizim aparcımız söylədi ki, Cengiz Kurtoğlu'nu arayabilir misin? Dedim, hemen arayarım ve açacak da telefonu diyor. Telefonu. Seni Azerbaycan'dan 10 milyonluk Azerbaycan halkı izliyor. Ve bugünleri Azerbaycan bayrak günüdür. Bizim bayramımızdır. Dün de zəfər günümüz oldu Cengiz abi. Bu bayram günlerinde ben bilirim ki biz bir millet, iki dövlətik. Ve bugünlerde sizi arama, telefonla koştuğumuz çok güzel oldu. Biz sizi dinlemek istedik. Öncelikle zafer gününüzü, bayrak gününüzü kalbimle kutluyorum. Azerbaycan candır, kalbimin içindedir sonsuza kadar. Bizi de sizi de hep kardeş kılsın. Bu kardeşlik, bu güzellik, o bayrak, Azerbaycan bayrağı, Türkiye Cumhuriyeti bayrağı,
İki devlet, bir millet adına hepinize şükranlarımı sunuyorum. Saygılarımı sunuyorum. Bravo! Çok. Bakın bak. Çok sağ olun. Gösteririm size herkesi. Bir tane de benim öz sorum var size. Çengiz abi, sizde Tarkan'ın numarası yoktu. Tarkan uyuyor şu anda. Vay vay, o da. Siz zahar gel. Tamam, o numaranı atın Elçin'e, ben götürürüm onu da. Getme. Ya, dur Çengiz abi. Bak. Çengiz abi. Duyanlara Çok Cengiz abi. Sağ ol, özürüm. Görüşürüz Cengiz abi. Sağ olun. Tamam, kendiniz iyi bakın, özünüze yıkacağım ben. Sağ olun, öptüm. Görüşürüz. Teşekkürler. Sağ olun. Öpürüm. Görüşürüz inşallah, sağ olun. Çok sağ olun. Gelin Beleli'ye. Zemfira Hanım, getirsinler, siz de yığın da İbrahim. Belki götürdü. Məndə nömrəsi, mən düz danıyım. Məndə nömrəsi yox da xəzir. Mən yığa bilmərəm, yox. Menecerinin nömrəsi var, o da Ömər dostumuzdadır. Mən ümumiyyətlə heç vaxt özüm əlaqə saxmır. O zəng vura bilməz ona, hə? Yəqin, Ömər'i qoşsanız, bəlkə də Ömər o bir anında həll eləyər. O deyin də, Aynur xanıma deyin, həll eləsin. Aynur xanım, o əlaqəni mütləq telefonla həll eləyin. Hə, nəsə var? Mən onu seviyorum çok. Ver o birini. Seviyorum çok. Duyanlara Her şey senin için, dualarım, duygularım, düşlerimde bakışların, hep seni söylüyor şarkılarım. Umurumda değil, kim duyarsa duysun, varsın olsun, kim görürse görsün. Bırak gitmeyi, kolay mı sanıyorsun? Söyle sevgimizi, herkes duysun. Seviyorum, çok seviyorum.
Beh beh. Ercan. Teşekkürler. Teşekkürler. Bak mənim əzizlərim. Mən bir söz söyləmək istəyirəm. İlk Elcana ilk verilişə gələndə mən söylədim ki, həqiqətən də mən heç bir kəsin xətrinə dəyməsin. Mən bizi düzgün anlayın. Yəni proqramlar var, verilişlər var ki, bax buna görə istəyirik ki, özümüz belə verilişlərdə olaq. Yəni verilişdə müğənni dəvət olunanda orada şov olmalıdır, orada oxumaq olmalıdır, orada day başqa-başqa şeylər müğənniyə, sənətinə və başqa bir şeylərin müğənniyə aidiyyəti yoxdur. Musiqiçini müğənni də bir azca o rus demişəm, Nastrensini körladınsa, əhval ruhiyyəsini körladınsa, o nə oxuya bilər, nə şov yarada bilər, nə də o verilişdən veriliş olmaz. Gəl! Bir şey deyim sizə. Bax, hal-hazırda iki nəzərdə tutulan oyunumuz var. Qoyuram o proqramı qırağa. Eləmirəm oyunları. Nə olar, bir canlı, bir az xoşuma gəldi. Onlardan mütləqə. Hələ bax. Zəmiyə ver. Bax da, bax oradan. İlqar əmi, götür onu sən. Bir vaxt bizi görən ayrı seçməzdi. İndi ayrı görən nə fikirləşər? Bir vaxt aramızdan su da keçməzdi. İndi aramızda dərya yerləşər. Bir vaxt mən sanındım, sən mənim tənim. İndi o barədə düşünmürsən, bir vaxt gözlərimdən öpərdim mənim, indi gözlərimə görünmürsən. Mən şeir yazanda sözün həsrətinə düşməmişəm. Şan şöhrətin, var dövlətin niyyətinə düşməmişəm. Şairliyin qapısının minnətinə düşməmişəm. Adam olmaq istəmişəm adam kimi. Çox gördüyüm gözəllər də mətin deyil. Əhdləri düz, əməlləri bütün deyil. Day onları itirmək də mənim üçün çətin deyil. Mən əzizmi itirmişəm anam kimi. Düşüb sorağına axtarıram mən. Düşüb ey sorağına axtarıram mən. Ömrümün gülşəni söylə hardasan. Hicran yerimden acı sevgilim.
Könlümde dert ortağımdı, saralan yarpağım sınan tağımdı, gayet sonu müdümün alma elimden. Danışım derdimi kulak as bana, danışım derdimi kulak as bana, bir vah sevgi miydi en esas bana. Ne kabir gereydi ne de yas mene. Ben öyle sağ iken ölen adamım. Ben öyle sağ iken ölen adamım. Ümidin ipleri tez tez yığılır. Ümidin ipleri tez tez yığılır. Yeniden arzular bir de doğulur. İçim kan ağlayır, ürey dağılır. Gücden bir üzümde gülen adamım, ben öyle sağ iken ölen adamım. Hey, mene saadet yok gem getirmişsen. Saadet yok gem getirmişsen. Ay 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 ay, bir son selencini sen getirmişsen. Gayet son ümidimi alma elimden. Ay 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 ay, kimi gemde, kimi cemde yaşayır. Bu dünyada neçə milyon bende var. Görürsen ki bu dünyanın üzünde güneş de var, çiskin de var, çen de var. Menem deyip ayırcan heç kim özün öymesin. Zalim zemane heç kim seni eymesin. Deyirəm ey fələc xatirinə dəyməsin, bu günahdan birazca da səndə var. Bəhmənəm üzümə kimlər güləcək, axan gözyaşımı kimlər siləcək. Gör başıma nələr gələcək, bu bəxt ilə bu talih ki məndə var. Ya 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 ya. Ay bir gözene vuruldu, bir gözene vuruldu. Dedim ona değme değme. Bir gözene vuruldu, dedim ona değme değme. Hasretinden yoruldu, yandı bağrım yana değme. Hasretinden yoruldu, yandı bağrım yana değme. Front ya. Hala mikrofonu yiyor yere. Evvelden hazırlaşmamışıq ha bu mahlara. Biləsiniz də gözünüzün qabağında Zemfira xanım tələs-tələslə o toydan nişandan yarım çıxdı gəldi. Elçin bəy də burada elə proqram başlamağına bir 5 dəqiqə qalmış görmüşük də sizi. Bəli, bəli. Ümumiyyətlə mən biraz təvəzzükardan uzaq olaraq deyirəm. Yəni
bu sənət elə bir sənətdir ki, hər an, hər bir vaxtda hazır olmalısan. Yəni, tam hazır vəziyyətdə olmalısan və mən üzünə demək olmasın, mən bunu həmişə demişəm, xanım oxuyanların içində, son zamanlar populyar olan xanım oxuyanların içində Zemfiranı mən hər zaman vurğulayıram ki, yəni bu insanla toylara, şənliklərə, nə bilim konsertlərə, özdə ki, belə deyim də, ölkədən kənar da olanda, Rusiyada çox vaxt olanda, həmişə deyirəm ki, Zemfira ilə biz rahat oxumaq olur. Ona görə yanındakı istər musiqiçi olsun, istər xanım müğənni olsun, tam arxain olmalısan ki, yəni biləsən ki, o yanındakı sənə bataqlığa aparmayacaq da, yəni o şeylər var. Zemfira maşallah olsun ki, yəni profesional, gənc yaşında profesional bir sənətkar xanımdır. Yox, siz ikiniz də maşallahsınız. İndi hə, bir-birinizi tərifləyirsiniz, amma nə var onu demək lazımdır. Mən Zemfira xanımı ancaq başqa ölkələrin havalimanlarında görürəm. Belə heç vaxt mən... Ona görə oxudu da, yuva limanı. Yuva limanı. Yuva limanı. Yəni, harada da toylarda olsa, amma yuvaya qayıdır da. Yəni, yuva liman o deməkdir ki, yəni orada dayanmalısın. Həmən canlı birinci dəfədir bu Bakıda üzə gəlir. Amma həmişə belə görmüşəm. Suallar gəlməkdə davam edir. Əhsənlər yazırlar sizə. Əhsənlər, çox sağ olsunlar. Gəlin, ha, sizin üçün suallar var, ha? Hazırsınız? Görürsən, verilişin qonağı belə olmalıdır ki, verilişin formatını dəyişdiyə biz. Bəli. Yəni, biləsiz. Bu Elçin Zeyma yoludur. Gülü xanım, sizə heç deyən olub ki, gözəllik 10-du, 9-u da verilişə gəlmişsiniz. Yox. Amma mənə maraqlıdır, ha, görürsən nədir, deməyiblər, hə? Məmmədi ATV-də bir filmdə görmüşdüm, elə görən kimi dedim ki, bu oğlan top model yarışmasında ikinci olmalıdır. Özünüz də hiss eləyirdiniz onu. Təbii ki, o jürilərin öz fikridir, yəni... Onu yazan qadındır yoxsa kişi? Olu, cinsin demirəm də, mən həmişə əvvəldəki yazanda onu da yazın, bilmirəm. Təbii ki, öz fikirləridir. Ney xanımdır? Öz fikirləridir, təbii. Öz fikirlidir. Aha, baba, yax, sevgili söhbətini desəydin, mən sənə deyərdim, bunu yazan qadındır, yaxsa kişidir. Onlara var, cəmaat çəkdir. Deməli, sizi klipdə gördüm, Gülü xanım, yəqin bu sizədir. Sizi klipdə gördüm, podiumda gördüm, mahnı oxuyanda gördüm, jurnal yazanda gördüm. Bu qədər istedadlısınız, yəqin ailə həyatı qurmaq istəyənlər çoxdur sizlə. Bunu yazan bəy daha yeri gəlmişkən, deyim biləz. Var təbii ki. Amma, yəni... Siz Rusiyada yaşayırsınız? Mən belə deyim də, bəli, burada doğulmuşam. 3 yaşımla Rusiyada yaşayıram. 3 yaşını orada yaşayır? Bəli, bəli. Hansı şəhərdə? Öncə Vladimir şəhərində yaşayırdım. Vladimir. Vladimir, bəli. Bəli. Zemfira orada. Hə, Zemfira xanım orada. Deyəsən, oranın suyundan da hamı Tigrovu paltar deyir. Sevinir, oranla deyəməndir. Oranla deyəndə sevinir. Yox, əslində Rusiyanın bütün ərazisi deyərdim ki, hamısı çox olmuşuq, elcində. Deyəsən, Vladimir adı çox belə yaxınlandı. Yaxşı, yerdən danışmayın, uşaqlar. Zəng vurulacaq, hamınızı qovacam. Bəli, Vladimir şəhərində, indi 3 ildə Moskva şəhərində yaşayıram. Orada gözəldir, orada gözəldir. Və Azərbaycan dilini demək olar ki, 5-6 ildə bilirəm. İndi də təbii ki, yavaş-yavaş daha öyrənirəm də danışmağı. Bəli, bəli. Təkmilləşdirirsiniz. Yaxşı olacaq, darıxmayın. Bir 3 dəqiqə tam hamısını öyrənəcəm sizə nə var, nə yox bizim dilimizdə.
Yaxşı bahnıdır. Çok teşekkür ederim. Bir daha! Bir daha! Çok sağ olun. Öpürüm. Sizin deyəsən sizin deyəsən bayaqki ifalardan dişinizin dibində şirə qalıb ha bir daha bir daha qışqırırsınız. Mən bir söz üzr istəyirəm. Hə, buyurun. Bu mahnı bizim dostumuz Qiyasın musiqisi sözləri Qiyasındır və bu mahnını mənə təqdim edən, mənimlə son zaman bir yerdə çalışan Zamiq dostumuzun təqdimatında olur. Və bu mahnı aranjmandan sonra, ifadan sonra bunu artıq yayımına başlamaq istəyəndə də ilk bunun belə deyək də PR-ını, diaqnozunu. Hə, diaqnozunu. Bəli, Şahin Cavad Soyedir. Ki bu mahnı partlayacaq. Və bu mahnı da həqiqətən də son zaman son bir neçə gündə belə deyək də bütün sosial şəbəkələrdə, YouTube kanalımızda var. Gördüm, LinkedIn-də qədər var. Və çox sevilir və mənə bu mahnıya görə də çox dəyərli insanlar, çox hörmət etdiyim insanlar zəng vurub təşəkkür edirlər. Mən buradan sizə təşəkkürümü bildirirəm, diqqətiniz üçün. Çox sağ olun. Və biz də 106.3-ə və 106 radio Arzu xanım başda olmaqla bütün kollektivə təşəkkür edirəm. Mən də sizə bu hədiyə ilə təşəkkür edirəm. Çox sağ olun. Yaxşı mahnıya görə hədiyə verim. Qırmızı Emrah xanım, bu sizin. Ay gülü. Heç kimə verməyin. QR kodun qalibi var. Hə, de, göstərin zəhmət olmasa. Deməli, şəkillər gəldi proqram ərzində bizə. Monitoru zəhmət olmasa görək, şəkillər hansı şəkildir? Bax, bu şəkil. Ay, maşallah, fonda da bizi yelcanlıdır, hə? Bu şəkildə neçə nəfər var? 9 nəfər var bu şəkildə. Bu şəkilin qalibi 9 nəfər. Mən sizi təbrik edirəm. Elcanlı bugünlük işini bitirir həftə içində təbii ki. Birinci gün inşallah sizi gözləyirik ATV kanalında. Saat 22.00-da burada olsanız hədiyənizi canlı efirdə sizə təqdim edəcəyik. Təşəkkür edirik. Zənfira xanım deyir, bir gözəl mahnınız var bizdə. 2 dəqiqə 23 saniyə. Hansı mahnıdır o? Təzə bir türk musiqisidir. Hə? Bəli, istəyirəm belə. Ekskluziv daha oxumamışam eşiyə. Oradan? Yox, ekskluziv. Bu mahnı deyil, üçüncü mahnı dedim. Üçüncü mahnı, bu deyil. Aynurdur sizdən. Səhv salıbdır. Yazıq neynəsin, mənlə çaşbaş qaldım. Görsən, Zamiq işi dəyik qurub. O təzədir, təzədir. İstəyir ki, özün yaxşı tərəfi. Basit numaralar. Neçə indir? Yəqin ki, bildiyiniz bir nəğmə olar. Basit numaralar. Basit numaralar. Basit numaralar. Gəlsin, hadi basit numaralar dinləyəlim, hə?
İfanıza görə minnətdaram. Heç deməzsiniz programımızın vaxtı hardan gəlib, hara getdi. Bir hə, valla bitdi. Mehdi, bizim programdan ekskluziv şəkildə. Mehdi, gəl bizi bir dənə qəşən şəkilimizi şəkildə bu canlı yayın. Əkbər. Gəl özündür, gəl bura. Gəl bizi qəşən çək. Akbero fotoqrafı da mən elə bilirəm. Düz, alqışlayın bir bizim qəşən. Hamımız düşəyə, hamımız. Hamımız. Hə. Bizim proqramdan ekskluziv şəkilləri bax, görürsünüz ha, hər gün. Hamısını bax, bu Əkbərov fotoqrafı çəkir. Ay, çox sağ olun. Proqram burada sona çatdı. Bayraq gününə görə bir daha hamınızı təbrik edirəm bu gözəl gün münasibəti ilə. Təşəkkür edirəm əzizim üçün. Zemfirə xanım, çox sağ olun. Gülü xanım, çox sağ olun. Məhəmməd bəy, minnətdaram sizə. Və bayramınız bir daha mübarək olsun, bilirəm. Yarıda saxladım, çox şey istəyirdiniz. Amma inşallah bir gün vaxt edin, bu proqramın ardını eləyək bir gün sizə. Elcan, bizi izləyən demək olar ki, hər bir yerdən, Rusiyadan bizi izləyənlər var ən çox. Ha, və mənim bir qonağım gəlib, inşallah bu yaxında da bir-iki gündən sonra toylarıdır. Buradan Ceyhun müəllimi salamlayıram. Maşallah. Və gördüm, yazıb mənə ona görə. Eşk olsun. Və bütün dostları salamlayıram. Təşəkkür və sonunda bizim əziz dostlarımız X-Trio'nun bir gözəl ifası ilə proqramımızı bitirik. Hə, mahnımız var orada. Gəlsin bizim mahnımız. Birinci gün bir də görüşəcəyik. Həftənin birinci günü. Bu həftəlik bu qədər. Hələlik dostlar. Mənim ipək yaylığım var, almağa gəlin, gözəl almağa gəlin. Mənim ipək yaylığım var, almağa gəlin, gözəl almağa gəlin. Gözəllərə mən sataram, almağa gəlin. Gözəllərə mən sataram, almağa gəlin. Sataram, almağa gəlin, gözəl.